Müdafiyesi kombinim. Çok məlim yaxşı idi. İki də məlimdən başqa. Qarda. Dər sonra. Salam. Bugün diplom müdafiəm var. Oraya gedəcəm. Dedim ki, makyajımı diplom müdafiəsindən ümid edirəm. Görüntü çək edilərəm. Hamısını sizinlə bölüşüm. Kills. Ultra facial. Inglot'un bu tonal kremi istifadə edəcəm. Bunu mən 1-2 il hətta əvvəl aldım, çox oldu bu. 1-2 il əvvəl aldım, heç istifadə edəmişdim. 2 il sonra açmaya. Bu krem hal-hazırda da olmaya da bilər, piyasada bilmirəm. Güzgü burada da o qədər uzun müddət makyaj edəmirəm ki. Orada bunu çox sevirəm. Çox incə bir tonal kremdir. Örtücülüyü də var. Mənim üçün ən vacib şey parıldayır. Bu IT-nin sipariş edilən, amma satışa çıxmayan bir beauty blenderdir. Maybelline Fit Me. Şeyə dönəcək bu da. Mən bir videom var. Adra vlog adı ilə paylaşmışam. İllər əvvəl. Amma videoda adra yoxdur. Normalda videoma pis komment gələk və əsəbləşirəm, ona yəni də əsəbləşə bilmirəm, çünki o qədər haqlıdırlar ki, ona pis komment yazanlar şey yazıb birin makyaj videosudur, yoxsa vlog başa düşmədim. O qədər haqlıydın ki. Physicians Formula'nın bu butter, butter bronzeri. Daha mən daimi istifadə edəyim. Revolution, Real Techniques'in 400 versiyası ilə. Bir də bunu nəyə sevirəm? Mən o üzdə qəlib kimi oturan ilk vurduğum zonu rəng alan bronzerları sevmirəm. Bir də əlliklər yenə ola bilər, deyim, bronzeri heç sevmirəm. Bu çox yaxşıdır. Qat-qat rənginə özünüz artırsınız. Beautys deyə bir markanın Bloom It. Bunu necə istifadə edirəm mən. Əslində, yəni, nöqtə qədər effekt alırsınız. Mən bəzi blayları abartmayı sevdiyim üçün bu qədər götürürəm. Və yenə Real Techniques'in 200 fırçası. Bu əslində, tonal krem fırçası da, amma mən bundan sadəcə əni vururam. Çünki brəndim var. Aydı, tonal krem sadəcə B2B-dən istifadə edirəm. Bunu yayıram. Mən şey görüntüsünü çox sevməyə başlamışam. Əvvəlki videolarımı izləyənlər bilər, əni heç bir videomda istifadə eləmirdim. Çünki sevmirdim. Şey görüntüsünü amma çox sevməyə başladım. Son bir ildir haradasa. Bu hissə böyle güneşdən yanmış effekt edirəm bura. Çox qəşəng görünür məncə. Yəni, özümə çox yaraşdırırım. O qədər pigmentasiyası yüksəkdir ki, balaca görünür. Amma çox uzun müddət istifadə oluna biləcək bir məhsuldur. Burnumun üstünə daha çox yoxdur. Geçən dəfə belə eləmişdim. Üzümdə makyaj yox, sadəcə göz altı və əni fırmışdım. Bir dostum dedi ki, aydın günəşdən üzün yanır. Mən dedim ki, ay deməyə, səhvən günəşin altında günəş kremi. Günəş kremi vurmadım. Dur, indi dənə də yadıma düşdü. Neysə, dedim ki, günəş kremi vurmadım, unutmuşam. Yarın sonra da bir də gerçəkdir, makyaj olduğunu. Bu L'Oreal Paris'in Elisab. Elisab, bilmiyorum artık. Nasıl bir kolleksiya məhsuldu. Trend yoldan tapa bilərsiniz. Azərbaycanda olduğunu çox da inanmıram. Gözümün üstüne çoğunu unuttum. Sabahın köründə makyaj edirsem olacağı bu. Ben bu arada maskara hiç sevmirəm. Ben çok böyle ağır gelir. Gözümün üstünde ağırlık varmış kimi. Əvvəlcə üzümə bir termal spray keçirəm, amma bunu bir makyaj addımı və s. deyə yox, sadəcə istədim. Bunu çox sevirəm. Başlığı belə fıs-fıs fırça kimi deyil də, deodorant başlığı kimidir. Sadəcə göz altına pudra keçirəm və La Mercier'in transparan pudrasıdır. Bunu da çox uzun müddət əvvəl almışam, illər əvvəl hələ də istifadə edirəm. Deyəcəm də, mən
pudra istifade edebilirsaydım göz altında. Dudağımı bırakıyorum. Sadece dudak çerçevesinin kenarından geçtim. Daha sonra bu dünyanın en saf modası da size Estée Lauder'ın Pure Color LV 120 Naked Ambition. Çok az galiba. Hatta bu ilk hayatımdaki dudak boyası ki bu kadar istifade edemişim. Pembe çok parlak gösterir. Dudak renginden bir tık yani üstü tondadır. Bana şans dileyin. Ama siz bu videoyu izleyen de diplom müdafiyesi bitmiş olacak. Olsun. Geleceği hayatım için şans dileyin. Diplom müdafiyesi kombinim. Diplom müdafiyesine hazırlaşırım. Öz özüme danışırım kısaca. Akademi Ankara'larını göstereyim. Şekil yok, şekil çektirem ben. Bir de vlog çekirem. Ton müdafiyem normal keçdi. Demeler ki çok məlim yaxşıydı. İki de məlimden başka. Heç günüşüm beğenmirdiler. Qalan tüm məlim çok yaxşıydı. İndi de şekil çektirmeye gelirim. Məncə diplom için sonra eləyə biləcəyim. Ən mənalı iş. Bayağı çok garba bir şey tapdım. Tapdım deyəndə telefon karşıma çıxartdı. 2016'da mən bura sərgiyə gəlmişəm. Normalda diplom müdafiələri digər korpusda olur. 2016'da mən bura sərgiyə gəlmişdim. Şəkillərdə bura əlavə eləyəcəm. Və illər sonra eyni yerdə məzun oldum. O 2016'da gələndə qərar vermişdim. Adrada oxumaq istədiyimə. İndi illər sonra eyni yerdə məzun oldum. Və Adra ilə vidalaşıram.